bize birinci seferde geldiler. Evin evine konaklar geldi. Ne pahalısan güzelim, bu etibar sende var. Kaymış seninle bebeğe, kesilir bu satelar. Hadi yeter o çanlar. Sen yeniler, sen yeniler. Sevgilimden bana haber. Yegane Nürselova ve Habil Nuran. Günhan Piriyev. Seni dönmez başka şeymiş. Öndürecek bu kız beni. Seymur Mehmetov. Ananın kocası yalan olmaz. Hayır olsun değerli izleyiciler. Hamınızı hoş gördük. Gününüz ehvallı, ruhiyeli, güzel geçsin. Ve hamınızın yüzünden Allah tebessümü, gülüşü eski eylemesin. Ve bugün de çayınızı süzün, oturun ekranın karşısında, görün evimin konakları kim olacak. Onun için de evimin konakları verilişine bakmaya devam edeyim. Kapının döyülməsindən bilinir ki, gələn qonaq təzədir. Amma görək kimdir? Ay maşallah. Yox, gələn qonaq köhnənin qonağıdır. Maşallah, günün olsun İlham. Xoş gəlmişsən qadın alıb. Xoş günə gələk. Sağ olun, xoş gəlmişsiniz. Necəsiz? Xoş günü və gələk. Yeganə Mürsəlova. Gözəl mənim dəyərli. Taxılı yeyiciklər demişkən, taxılı danışaq. Bu il dolmuşsan axı. Hə. Özellikle dəfələrlə. Dəfələrlə. Sənlə bir Şirvana getmişik. Uzaq yolluyor. Hələcə o nələr danışacaq. Qardaşımız sənin duet ortağındır. Habil Nuran. Xoş gəlmişsiniz. Xoş görmüşük. Mən sizi izləyirəm. Gözəl duet ortağınız var. Maşallah. 200-də gözəl duet oxuyursunuz. Maşallah. Keçək söhbətimizi orada davam edək. Buyurun. Xoş gəlmişsiniz. Can, çox sağ ol, əzizəm. Xoş günüvə gəlin. Yeganə, nətərsən? Balon nətərdir? Şükür, əlhəmdülillah. Yeganə mənim illərin dostumdur. Hətta mən Türkiyəyə ilk dəfə girəndə Yeganənin həyat yoldaşı mənə orada qarşıladı. Mənə otel tutdu, bir yerdə mənə yer elədi. Yeganə ilə bizim xatirələrimiz çoxdur. İndi danışacaq verir əsnasında. Elə olub ki, görüşə bilməmişik də, heç alınmayıb. Ürəklərimiz yaxın olsun. Bəli, amma həməşə Yeganənin adı gələndə xoş xatirələr. Ondan sonra gözəl söhbətlər, sən özün kimi gözəl ürəyin var sənin. Minnətdarım, təşəkkür edirəm. Həddindən artıq, özə duet ortağında gözəl oxuyuram. Maşallah.
Habil illərin ifaçısı da, müğənnisi də, həm də gözəl dəyərli. Gənc yaşında əgər ustad sənətkarlar Habilə sənətkar deyirsə, mənə deməyə heç nə düşmür. Halal olsun. Hələ söhbətimiz davam edəcək inşallah. Köhnə dostum buradadırsa, qapının zəngi basılır. Qoy gedək görək. Ayısın, qapı, haqqı gözüm qapıda qalıb. Görək kimdir gələr. Bəh, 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 bəh. Dəyərli qardaş, Pinhan Piriyev. Çox sağ olun, İlham bəy. Hoş gəlmişsiniz. Sizin bu ocağa hoş gəlmişik. Yeni verilişiniz şərli olsun inşallah. Çox sağ olun, qadınam. Qonaqları da salamlayıram. Bizi izləyən tamaşaçılarımızla öpürəm hər birinizi. Gə gedək. Çox sağ ol, gedək. Gə gedək. O saat deyirik, gedək. Pürhan bəy, xoş gəlmişsiniz. Necəsiniz? Nə var, nə yox? Hər şey öz qaydasındadır, öz axarında gedir. Axı, bu həyətdə olmasan? Sizin ad gününüzdə burada çox gözəl məclis oldu. Bəli. Həqiqətən də möhtəşəm bir ad gün elədiniz. Qapını zəngi basır, gedim ki, obrisi qonaqlar. Hər zaman bu ocağa, bu evə xoş günə gələk. Təşəkkür edirəm. Gözəl günə gələk. Gördüyünüz kimi də mənim dəyərli dostlarım və sənətkarlarım. Onları təqdim edəcək, rahat oldu. Burada biz, mən də tək gəlməmişəm də, ona görə onları deməliyəm. Qadı oyalaram, onları deyəcək. Qapının ağzında qonağımız qalıb, onları da qarşı... O, yox, yox, gəlir, mən qarşıyım, sən əziyyət çəkmə, qurban olum. Otur, otur. Seymur Məmmədov, gözəl sənətçimiz. Nə var, nə yox? Xoş gördük. Siz nə tərsiniz? Nə var, nə yox? Sağ olun. Siz necəsiniz? Yaxşılıqdır, şükür. Güclər. Yavaş, yavaş. Niyə belə gecikirsiniz? Profqaydı biraz. Tıxac edin, tıxacı bəhanə edirsiniz. Valla, yəni tıxac. Mən öyrəm, necə tapdım buranı? Gəlmişəm də, bu evdə olmuşam sizin ad gününüzdə. Ay, başa deyim, bu evdə olmayan olmayıb, Allah hamd olsun. Xoş gəlmişsən, həmişə sən gələsən, dəyərli qardaşım, gedək. Gəl dedin, gəlmədim mi mən? Gördüm sən. Sən dedin, sevmədim mi mən? Sevdim səni. Daha mənə heç nə söyləmə. Seymur bəy, xoş gəlmişsiniz. Necəsiniz? Xoş gördük, yaxşıyam. Siz necəsiniz? Şükür Allah, əlhəmdülillah. Qonaqları da salamlayıram. Qonaqlar ürəyin içəndir, oldu mu? Da salamlayıram. Ürəyin içəndir mi qonaqlar? Əla, super. Hamınız dəyərlisiniz mənim üçün. Bu günlərim elə insanlar var ki, mənə görə cavandılar. Amma şəxsiyyətli, sözün demiş, həmi musiqidə, həmi həyatda, sənətinə... Özünə qiymət verən insanlar həməşə evimizin qonağıdır. Onu gəlin belə eləyək. Çaylarımız gəlsin, çayımızı içək, ağzımızı şirin eləyək. Ondan sonra şirin-şirin söhbətlər və musiqilərə yer verək. Olar mı? Niyə olmasın? Hə, onda çaylarımız gəlsin. Süfrədə gördüyünüz bütün şirniyyatlar və torta görə Bay Mursiyalli Patisseriya mağazasına öz dərin təşəkkürümü bildirirəm. Və onun rəhbəri olan İlham İlgün xanıma sonsuz təşəkkürlər ki, bax, belə gözəl, ləziz kərə yağı ilə hazırlanan şirniyyatları bugünləri bizim süfrəmizin bəzəyidir. Avropada istehsal olunan premium kərə yağı ilə hazırlanır və sifarişləri də qəbul edirlər. Orada sifariş eləsinlər, ağızları dada gəlsin. Hə, mütləq. Çox mütləq. Gözəl, həqiqətən möhtəşəm. Müştəriniz bol olsun. Amin. İndi bilirsiniz neyini, hamınız bir daha deyirəm, xoş gəlmişsiniz. Çox sağ ol, əzizim. Hamınıza ayrı-ayrıqda böyük hörmətim var.
Nəsiz ol. Maşallah olsun ki, artık musiqidə hamınız öz sözünü demiş adamlarsınız. Yani maşallah illərin müğənnisidir. Lap belə gənc vaxtlarından bizim mənim Tale Yolları verilişimin proqramlarında iştirak edir. Dəfələrlə. Yoldaşlığım. Xüsusi yol yoldaşlığımız olub. Deyir, qardaşın necədir? Deyir, yola çıxmamışam. Amma Yeganə xanımla yola da çıxmışıq. Mən istəyirəm ki, elə burada Yeganə xanım olduğuna görə Yeganə xanıma sözü verək, bir musiqi eşidək, ondan sonra söhbətimizi davam edək. Mən istəyirəm bu mahnının ilk ifaçısını təqdim edeyim. Etməsə mənə qəbahət olar. Zahar Zayev, bizim gözəl, dəyərli sənətkarımız. Allah ömür versin. Oxuyub, Allah çox sağlığı versin. Zahar Zayev, Hacı Qabulun sənətkarımız. Və bu mahnını Habil yadıma saldı, sağ olsun mənim dəyərli sənətkar dostum. Dedi ki, yəni belə bir mahnı Zahar müəllimdən sonra oxunulmuyub. Efirlərdə Zahar müəllimi məndən ömrəsi yox idi. İlham sözün düzü. Deydi mən veriydim. Sadıq müəllim Zərbəliyev, sağ olsun köməkmə. O da bizim yerimizdir, Sadıq müəllim, sağ olsun. Sadıq müəllim dedi ki, yəni mən dedim Zahar müəllimə alan ömrəsini özündə danış. İcazəsini aldım, indi yeganə tərzində oxudum da. Lap yaxşı. Hərənin öz tərzi var da, hərənin öz nəfəsi var. Sevə-sevə sizlər üçün ifa eləyim. Buyur. Yeganə xanım bu günləri ola bilər gənc qala bilər xanımdır. Amma Yeganə xanım 27 ildir. Çünki niyə görə ki 2002-2003-cü ildə
Neçinci ildə ailə qurmuşdunuz siz? Ailə qurdum 2010-cu ildə. 2010-da ailə qurmuşsunuz. 2010-da, amma ondan da qabaq. Ondan qabaq, siz hələ ailə qurmamışdan qabaq mənim verişlərimdə olmuşsunuz. Çox. Sonra da sizin toyunuz oldu. Allah rəhmət eləsin, Nailə Mirməmmədli. Allah gəni rəhmət eləsin. Bir yerdə oturmuşduq. Nə gözəl, nə gözəl, nə gözəl günü. Heyf o günlər, amma bu, maşallah olsun, bu 27 ilin içində sözünü demirsən. Mən bir 30 ilin aparıcısı kimi onu deyirəm, halal olsun. Halal olsun, öz gözümün qabağında. Bu sənəti, bax, bu gözəl insanlarda da görürəm. Yanımda oturan Seymur bəy. Seymur bəy bu günləri cavandı. Amma Seymur bəyin bütün hərəkəti, bütün o ədəbi ərkanı bir ailədən tərbiyə almış bir gəncin bu günləri öz sözünü deməyə ixtiyarı var. Sənəti də gözəldi, o oxumağı da gözəldi. Hər birinin sənətlə yanaşı insanlıq lazımdır, insaniyyətlik lazımdır, mədəniyyət lazımdır və ailədən gələn tərbiyə lazımdır. Bu, hər birilərində var. Bu gözəl qardaşım da Şirin qardaşımdır. Bilirsiniz ki, Şirvan torpağı ancaq yetirmələr yetişdirir də, Şirin, Şirin. Hə, onların həməşə, necə deyim, deyirlər, bir az duzlu olurlar, məzəli olurlar. Axan müəllimin çox gözəl sözü bu, balından kəsin balalarımın toyunda. Axan müəllim Allah gəni-gəni rəhmət eləsin, dəyərli sənətkarlarımız, dünyasının dəyərli sənətkarlarımız. Axan müəllimin çox gözəl bir sözü var idi. Tələbələrinə hər zaman deyirdi ki, gözəl oxuya bilərsən, gözəl xanəndə də ola bilərsən, birinci adam ol. Bəli. İnsan. İnsan. Bəli. Elə oba belə deyirdi. Bəli, düz deyirdi. İndi mən efirlərin demək olar ki, çoxsuna çıxmıram. Yaxşı deyirsən. Niyə? Çünki bir də görürəm, gəlir, mənlə bərabər elə bir ifaçını dəvət eləyir, gətirir, otuzdurur ki, mənim böyümdə. Yəni, o gərək indən sonra bir 20 il oxuya. Başa düşdüm, başa düşdüm, mən demək istəyirsən. Getməyə dərdə. Mən başa düşdüm. Amma bugün də mən xoşbəxt aparıcıyam ki, bugün, bax, Allah qəni-qəni rəhmət eləsin, Ağxan Abdullayevin, Allah ömür versin, Arif Babayevin, ondan sonra bütün karifi sənətkarlarımızın tələbələri bu günləri mənim qonağım olur. Maşallah. Nə gözəl, xoş mənim halıma. Elə bunlardan danışanda mənim yanımdakı Pünhan Piriyev bizim əziz qardaşımızdır. İndi gəlin görək, bu tamaşaçılarımız da bilməyənlər də bilsin ki, Pünhan Piriyevin müəllimi kim olub? Mənim ustadım ilk növbədə rayonda Gülasəf müəllim olub, Gülasəf Cəfərov olub, salamlayıram. İkinci növbədə müəllim ustadım olub, Zabit Nəbizadə, onu da salamlayıram, bağırma basıram. Hər zaman da o ustadların biz yolunu tuturuq, borcumuz. Allah can sağlığı versin. Amin. Hələ sənin ustadın da keçən dəfə mənim verişimin qonağı idi. Və yəni, ustadlar bir gəlir, tələbələr bir sonra gəlir. Sonra bir müəllimim də olub. Allah o gün qismət eləsin ki, sizin də tələbələri mən dəvət edeyim. Bir müəllimim də olub, bunu da qoy elə deyim. Mənə də dərs deyib, bir il dərs deyib, Maya müəllimə. Yəni, Xalıq müəllimin qızı olub. Yəni, ona görə bizim elə bir ki, kətçimiz. Bilirəm, Maya xanım. Tanıyıram, tanıyıram, tanıyıram. Müəlliməni də salamlayıram. Nə gözəl, bəh, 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 bəh. Elə bəh, bəh dedim. Gəl bir dənə səndən bəh, bəh mahnısını eşidək dər. Onu sanki gələn çəkib. Onu sanki gələn çəkib. Nə ilahi, nə ilahi yazıb əhbə Can ağlağa qəstə durur Can ağlağa qəstə durur Qaşı gözün ağzı özbə Gözün ağzı, kaşı gözün ağzı
Thank you.
səsi gah gülən thank you.
İndi mən istəyirəm ki, mənim əziz qardaşım, mənim dəyərlim, mənim ürəyim, öz yaşına görə artıq çox insanların, çox sənətçilərin içində həmişə hörmət qazanan, öz ağırlığı ilə, sambalı ilə, valideynlərdən aldığı tərbiyi ilə, ədabla, ərkanla artıq öz sözün deyir də bu adamda, Allah deyir Seymur qardaşıma. Çox sağ ol. Seymur, mənim qardaşım. Ayca. İndi bax, hərə öz müəllimlərindən dedim. Mən də istəyərdim ki, sən kimdən dərs almışsan? Mən, Allah rəhmət eləsin, Oktay Hacıyev. Allah rəhmət eləsin. Xan Şunskinin birinci tələbəsi olub. Bəli, Oktay Hacıyev. Bəli. Allah rəhmət eləsin, ilk təhsilimi Oktay müəllimdən almışam. Sonradan İncəsənət Universitetinə qəbul olmuşam 2017-ci ildə. Xalq artistimiz Teyyub Aslanov. Salamlayıram buradan. Teyyub müəllim var. Biz də salamlayırıq Teyyub müəllimi. Allah qoysa tezicə qonağımız olacaq Allahın köməkliyinə. Teyyub müəllimin tələbəsiyim. Hal-hazırda İncəsənət Universitetində davam eləyirəm, oxuyuram hələ. Mən 90-cı ildə İncəsənətə girmişdim, 95-də qutab bitirmişəm. 98-də mən. İndi də sözü verirəm sənə. Sənin ifanda gözəl bir mahnıya qulaq asaq, sonra söhbətimizi davam edirik. Özü siz istəmişsiniz bu mahnı. Bəli, o mahnı mən istəmişəm səndən. Buyur. Təşəkkür edirəm, Seymur, var olasan. Doğrudan da bu mahnının sözlərinə mən vurulmuşam. Ananın
qocası cavanı olmaz. Bu mahnının sözləri Gülxar xanımdır, təşəkkür edirəm. Musiqisi də Məhərrəm Astaralı. Çox gözəl və sözlər də, musiqi də və ifa da möhtəşəmdir. Mən buradan bütün anaların gözlərindən və əllərindən öpürəm. Sənin də. Çünki sən də bir anasan. Sən də bir anasan. Gələcəyin qaynanasısan. Sən də gözəl qaynana çıxacaq inşallah. Seymur da, Pünhan da, mən hər ikisi balaca qardaşımdır. Mən də çox balacadır. Amma məndə təzə, gözəl nə mahnı olursa, hər ikisinə göndərirəm ki, buna qulaq asın. Pünhan cəzalıdır. Bir mahnımı oxuyacaqdın, deyir, mənə hava qaparsın studiya. Qardaş, mən... Sənin mahnında sən aparmasan mən studiya. Hazır elə gedin. Mən sizə bir söz deyim də, Pünhan bizim ərköyün qardaşımızdır. Nə olar? Evimizin ərköyünüdür, eyib yoxdur. Neynək? Olan şeylərdir. Mənim bürcüm qoç bürcüdür. Qoç bürcüdür, ona görə, ona görə. Mən bir yerdə durmuram. Mən bir yerdə dayanamam. Məndə də buğadır da, ehtiyatlı. İndi sizə bir söz deyim. Onda mən heç sözümlə danışmayayım. Niyə? Sən nə bürcüsün? Şiirdir, şiir. Ay, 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 vay, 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 vay. Hamısı qorxulu bürcülərdir bu lan. Başıma yığmışsan bir də. Ən sakit bürcüsüm var. Gəlin Habil qardaşımızdan danışaq. Habil qardaşım. Habilin gözəl boğazı var, gözəl səs çalıqları var. Bəli, gözəl tembri var. Mən istəyirəm ki, Habil qardaşımızın, bax, necə sualı verdim, eyni ilə də sizə o sualı verirəm ki, müəlliminiz. Hə, demək, mən ilk dəfə Bakıya gələndə 2001-2002-ci ildə. Dedilər ki, Nəzakət xanım Teymurova adında bir xanım var. Çox gözəl, gözəl xanımdır və birinci il idi ki, Asəf Seynalda dərs deyəcəkdi. İndi də cavandı, amanda da daha çox cavan vaxtları idi. Mən Nəzakət xanımın belə alındı ki, ən birinci tələbəsi mən oldum, ilk tələbəsi. Və 21 ildir belə davam edirəm bu sənət yolunda. Yegan xanıma da öz dərin təşəkkürümü bildirirəm ki, bu sənət aləmində olan ən dəyərli şəxslərlə tanışlığımız davam edir və şadam ki, hər kəs... Yegan xanımın elə ürəyi var ki... Çərşəmbə günündə çeşmə başında gözüm bir ala göz xanıma düşdüm. Çərşəmbə günündə çeşmə başında gözüm bir ala göz xanıma düşdüm. İşaret eyledim derdimi bildim. Gördüm hem, gördüm hem güzel hem ehli dildi. Əskərəm hər dərdən hal yaramam, Əskərəm əyəm hər əldən hal yaram, Xalım sən dərdəm əyəm, Mən yaramam, dedin şalıyam, Özgəm alıyam, sındı qon qanadım,
Yeganə xanım, mənim əzizim, canım bir bala, həyatım, sənin ifanda gözəl bir mahnıya qulaq asa. Sevə-sevə. Ay, sağ olun. Yollarda kalıp gözüm arda kalmışsa, dedim
yaşım uşaq yaşı deyil ki. Her ağacın meyvesini dermişəm. Allah mənə nə veribsə əzəldən, mən də onu bu dünyaya vermişəm. Axmamışam şeytanların sözünə, düz baxmışam həqiqətin gözünə. Ömrüm boyu sevənlərin üzünə, ürəyimi süfrə kimi sərmişəm. Dağları senin ifanda güzel bir mahnı isterdim. Buyur. Müzik.
Çok güzel, mühteşem bir ifa. Çok sağ ol. Var olasın. Var olun. Kadoyu alarım senin. Bir dene sen, bir dene. Valla doğrudan da ben isterdim ki Pinhan güzel ansambla eləşib burada. Bu güzel ansamblı təqdim eləyəsən özün. Bax bu gördüyünüz bu güzel ansambl bizim Şirvanımızın, bəli, Azərbaycan xalqının gözəl sənətkarlarından biridir, Zaur qardaşım. Bəli. Və onu da vurğulayım ki, hər dəfə biz toylara gedəndə belə bir yerdə gedirik. Allah qəngən rəhmət eləsin, Emin Cəbrayıllıya. Allah ona, elə mən onu istəyirdim, sən onun adını çəkəsən. Emin Cəbrayıl, gözəl sənətkarım. Eynullah Cəbrayılovun oğlu. Allah rəhmət eləsin deyirəm. Yeni cənnət məkanı olsun. Haradasa 2000 neçənci illərdi. Onda mən Space-də taliyyə yolları verişini aparırdım. Dedilər ki, bir oğlan sizi çağırır qapıda. Qapıda çağırır, getdim gördüm bir boylu buxunlu, yaraşıqlı bir oğlandı. Dedi, İlham müəllim, mən Şirvanlıyam. Bəs flankəsin oğluyam. Mən taliyyə yollarını istəyirəm. Mən də dedim, ay bala, sən hələ nə həyatın var ki, taliyyə yollarında tənətkarlar çıxır. Amma belə baxdım. Doğrudan da Allah insanı necə yaraşıqlı yaradar idi. Kişiyə yaraşıqlı demək olmaz. Yəni, qamətli, hər şey öz yerində də Allah bunu yaratmışdı. Dedim, mən səni naümid qaytarmayacam. Elə də oldu həmən günü, dördüncü gün. Kübra xanım Əliyev idi, dəyərli sənətkarımız. Buradan öpürəm onu bağrıma basıram. Mənim ikinci anamdır. Dedim, ay Kübra xanım, bir cavan oğlan var, amma mənim yerimdir. Çox gözəl sənətkardır, sənətkar oğludur. Onu necə eləyək, efirə çıxan? Dedi, narahat olma, mən teatrda danışacam, o da oxuyacaq. Gözəl ana mahnısı ifa elədi. Kübra xanım onu öptü, bağrına bastı. Buradan indi gör, nədir ki, onun ansamblı bugün mənim evimin qonağıdır. Allah sənə can sağlığı versin ki, bax bu gözəl insanları mənim evimə dəvət eləmişsəm. Var olun, siz də sağ olun. Sonra üç nəfərdir burada. Yox, obşi sastav. Ümumi dedim, gəlməsə, çünkü burada de, ona gəlsə, üçün o orkestr sığmayacaq da. Bax, sazdır, evə sığmayacaq. Sazdır, tardır. Zaur qardaşım başda olmaqla, Eyşən qardaşımıza simli alətlərdədir. Eyşad müşahidçidir, Zaur qardaşımızın. Və həqiqətən də bu günləri Azərbaycanda 4 dənə, 5 dənə ansambl varsa da onların elə biri də Zaur qardaşımdır. Alqışlayaq ansamblı üzvləri. Mən bir söz demək istəyirəm ki, oxuyanı da oxudan o ansambldur ki, o gərək musiqiçi ki, oxuyana təb versin, həvəs versin. Bu günlərdə biz bir-birimizi başa düşürük, ona görə də biz hər zaman bir yerdəyik. İndi baxma da, gündə bir dənə ansambl gəlir, gündə bir nəmi hardıyıq, orduyuq, burduyuq, nəmi deyirlər, çəkirlər, özlərini reklam eləyirlər. Əslində, bunların reklam ehtiyacı yoxdur. Bu yaxınlarda, iyun ayının 21-də məni Şirvana dəvət eləyirdilər el məclisinə. Dedim ki, mən ansamblini gətirməyə ehtiyac yoxdur. Zaurgil, inşallah 21-i biz bir yerdəyik. İnşallah. Neçə Azərbaycanda sənətkarlar var da, görün neçə dənə. Onların hamısı müşahidə edirlər, toylarda düşürürlər. Allah can sağlığı versin. İndi icazə verin deyəndə ki, Zaurun özü ansambl deyil. O da sağ olsun, mənə də hörməti var, mənim də ona. Çünki biz yola gedirik, ona görə hər zamanda bir yerdəyik. Çörək qazanlıq, toylara gedirik. Bizi istəyirlər, bizi istəyən xalqımıza da təşəkkür özümüzü bildiririk. Siz də var olun ki, bizi öz evinizə dəvət elədiniz. Mən onların qadasını alaram. Toya düşəndə şəxsən deyirəm, Zaurun ansamblı orada olsun. Bu həftədə bizə ayrılan vaxt tamam oldu. Allahdan dilərəm, hər birinizin evində bax belə qonaqlı, qaralı süfrələr açılsın və hər birinizin ürəyinizdə olan arzularınıza çatasınız. Qoy gözlərinizdən həmişə sevinc yaşı axsın. Qəm, kədər evinizdən uzaq olsun. Mən sizin hamınıza təşəkkür edirəm verişimizə gəldiyiniz üçün. Bizim dəvətimizi qəbul edib və evimin qonaqları verişində ürəklə iştirak etdiyiniz üçün. Mən də çox sağ ol deyirəm dəvətiniz üçün. Dəvət etdiniz bizi, Allah razı olsun. Var olasınız hər zaman xoş verilişlərdə. Gözəl günlərdə görüşək inşallah. Sağ olun, təşəkkür edirəm. Təşəkkür edirəm bir daha.
bu görüşümüzə doğrudan da şad oldum. Efirdən izləyirdim, deyirdim çox gözəl verilişdir. Bir gün burada olacağımı belə düşünmürdüm. Niyə düşünmürdün ki? Düşünmürdüm ki, belə baxırdım ki, maraqlıdır, qonaqlar gəlir filan. Çox maraqlıdır və bugün onun... Bizim verilişimiz bir dəfə olaraq, gələn sonra yenə də istəyir. İnşallah olaraq, bir daha sübutə yetdi ki, maşallah olsun. Çox gözəldir, uğurlu olsun, davamlı olsun. Siz haradasınız sonra maraqlı. Təşəkkür edirəm, var olun. Mən də öz təşəkkürümü bildirirəm İlham bəy, dəvətin üçün. Çox sağ olun, var olun. Tamaşaçılar da çox sağ olsunlar, bizi izləyənlər, var olsunlar. Qonaqlar da sağ olsunlar, gözəl ifa etdik. Sizi qarşıq, sağ olun, təşəkkür edirəm. Nəğmələr oxuduq, feyizə belədik. İnşallah ki, yenə də dəvət eləsəz, yenə də gəlib öz gözəl canlı nəğmələrimizlə, bu gözəl ansamblınla oxuyacaq. İnşallah. Var ol mənim dəyərli dostum, illərimin dostu. Bu ev mənə əzizdir, doğmadır. Bu evə gələndə 20 il bundan öncəki günümü xatırladım. Bu evə gələndə Allah o nur üzlü anamıza can sağlığı versin. Bu evin gözəli, bəzəyi, nuru o anadır. Amin. Hər zaman ev və ocağı və xoş günlərə gəlim. Verilişim o qədər gözəldir. Hər həftə izləyirəm, baxıram qonaqlara. Nə xoş bizim halımıza ki, bugün də qismət oldu bu dəyərli səslərlə bərabər sizin evinizdə qonaq oldum. Allahdan hər birinizə can sağlığı arzu edirəm. Bizi izləyən bütün müsəlman dünyasına yalnız və yalnız xoş firavan həyat arzu edirəm. Nə gözəl arzudur. Mən də o arzulara qoşuluram. Sən mənim dəyərlimsən. Var olasın. Mənim gözəl bacımsan. Sənin gəncliyindən, bayaq dediyim kimi, indi də gəncsən. Toyundan tutmuş, inşallah oğlun toyuna qədər gedəcək. Allah qoşulunun toyuna qədər. Allah xoş əhval ruhiyə bəxş eləsin hər birinizə. Amin. Növbəti həftə yeni verilişdə, yeni qonaqlarla, yenə də evimizin qonaqlarında sizə deyəcəm ki, xoş gördük evimin qonaqları. Mən sizinlə sağollaşıram, amma Yeganə xanımla Habil bəyin ifasında bir duetlə baş-başa bırakıram. Allah'a emanet olun. Onu hem